Bu günləri məktəbli uşağın müəllimə atəş açması geniş bir səs-küyə səbəb olub və hadisənin nələrin zəminində baş verdiyi, hansı belə deyim, problemlərin əsasında yarandığı hələ ki bizlərə məlum olmasa da məsələnin əsas səbəbi. Amma gəlin belə bir sual verək ki, niyə biz 3 il, 5 il bundan əvvəl bu problemlərlə rastlaşmırdıq? Niyə biz 3 il, 5 il bundan əvvəl, tutanda 10 il bundan əvvəl şagirdin müəllimin qətlə yetirmək istəməsini, övladın valideynin övladını qətlə yetirilməsini və yaxud da əminin qardaş uşaqlarını qətlə yetirilməsi barədə xəbərlər oxumurduq. Biz bu xəbərlərlə rastlaşmırdıq. Səbəb bilirsiniz nədir? Artıq cəmiyyətdə olan problemlər, insanların sıxıntıları, insanların problemləri, ailələrin çəkdiyi əziyyətlər o qədər son həddə gəlib çatıb ki, bu problemlər artıq insanları qatilə çevirir. Bu sıxıntılar, bu problemlər, bu çətin yaşam artıq həm yetkin insanları qatilə çevirir və onların da pozulmuş psixologiyası uşaqlara da sirayət edir, uşaqlara da təsir edir və artıq uşaqlar da istər-istəməz o düşüncədə, o problemlər içərisində böyür və artıq qatilə çevrilirlər. İnsaniyyətdən kənara çıxırıq biz insanlar olaraq, cəmiyyət olaraq. Və bu da normal haldır. Bu cür problemlər altında, bu cür sıxıntılar altında və biz bu qədər dözmüşüksə, biz cəmiyyət olaraq, bu özü də kifayət qədər böyük bir şeydir. Axı, nə qədər eyni problemlər, nə qədər maddiyyat sıxıntısı, nə qədər övlad qayğısı, nə qədər ailə qayğısı, nə qədər sıxıntılar, problemlər. İnsanların düşüncəsi də, insanların sinir sistemi, əsəb sistemi, psixologiyası da bir yerə qədərdir. Və cəmiyyətdə olan bu problemlər nə qədər ki düzəlməyib, nə qədər ki insanlar rahat yaşayış əldə etməyiblər, bir qədər rahatlamayıblar, biz bu faciələri yaşayırıq və yaşamağa da davam edəcəyik. Bundan əmin olaq. Təşəkkür edirəm dinlədiyiniz üçün.